prokuroru Zakir Qarlov 19 noyabr 2011-ci il tarixində Bakıda müəmmalı şəkildə xəstəxanada öldürülmüş mürtəd yazıçı Rafiq Tağının işinin hələ də açılmamasından təəssüflənib. Zakir Qarlov jurnalistlərə deyib, Rafiq Tağının ölüm faktı ilə bağlı əməliyyat axtarış tədbirlərini davam etdiririk. Təəssüflər olsun ki, bu işin açılması hələ də təmin edilməyib. Bu, bizi narahat edir. Baş prokuror deyib ki, bu ilin 9 ay ərzində 245 ölüm hadisəsindən 12 qəsdən adam öldürmə hadisəsinin üst açılmayıb. Sözsüz ki, biz həmin cinayətlərin açılması üzrə digər dövlət orqanları ilə birgə səylər göstəririk. Qeyd edək ki, bir neçə il əvvəl mənfur sənət qəzetində İslam Peyğəmbəri Səlavatlı Aleyhi təhqir etdiyinə görə müsəlman xalqın etirazları ilə qarşılaşmış Rafiq Tağının həyatına 2011-ci il noyabr ayında müəmmalı olaraq qəsd olunmuşdur. Onun xəstəxanada müalicə olunduqdan sonra qəfildən ölüm xəbəri yayılmışdır ki, bu da sionist dairələr tərəfindən dindarları ittiham etmək üçün istifadə olunur.